Mən heç vaxt özümü zirvə saymamışam. Özünü zirvə sayan adamlardan da xoşum gəlmir doğru. Mən əlbəttə özüm olmağa çalışmışam. Mən hətta ən əziz adamlar olan atama, anama belə oxşamaq həvəsi ilə yaşamamışam ki, mən də onlar kimi. Xoşbaxt idim ki, mən gördüm bu günü və səhhətim mənə imkan verdi ki, Şuşaya gedim. Bugün müdrik anar kimi, müdrik şəxsiyyət kimi o balaca anara nələr demək istərdiniz? Birinci onu deyərdim ki, nə olursan ol, yazıçı olma. Yazıçının əsas mənim aləmdə, əsas istəyi nədir? Mənim istəyim oxunmaqdır. Ona görə mən oxucumu qaytarmaq istərdim. Hər halda o mənə başa düşən oxucudur. Mən istəyənlərə də, istəməyənlərə də bunu bəyan edirəm ki, hələ yaşayacağım. Bir xalqın var olması üçün onu onun dili yaşadır. Dili isə ilk növbədə onun ədəbiyyatıdır. Mən kinli adam deyiləm. Bəziləri mən kinli adam kimi göstərmir, amma kinli adam deyiləm. Düşmançılıq edirəm səndən. Səndən hayf çıxmaq istəmirəm, qisas almaq istəmirəm. Amma sən artıq mənim həyatımda yoxsun. Mükafat arzulamıram, nə bilim, şan şöhrət arzulamıram. Arzulayıram ki, elə bir əsər yazım ki, deyə bilim, bu mənim ən yaxşı əsərim. Xoş gördük, Anar müəllim. Xoş gördük, xoş gördük. Təşəkkür edirəm ki, dəvətimizi qəbul edib təşrif buyurmuşsunuz. Sağ olun, sağ olun, çox sağ olun. Xalq yazıçısı Anar. Ümumiyyətlə, Azərbaycan ədəbiyyatı mənə görə silsilə zirvələrə bənziyir və o zirvələrdən birinin də sahibi sizsiniz. Müdrik bir şəxsiyyət, sevilən yazıçı, kövrək şair, mükəmməl senarist və sərras tərcüməçi. O zirvədən boylananda bu həyat, bu cəmiyyət, ümumiyyətlə ədəbiyyatımız necə görünür? Necəsiz, Anar bəy? Yaxşıyam, o mənim haqqımda biraz mübaliğəli sözlər demək dediyinizə görə də sizə təşəkkür edirəm. Gerçək. Amma ki, mən heç vaxt özümü zirvə saymamışam. Özünü zirvə sayan adamlardan da xoşum gəlmir doğrusu. Mən düzəngahda yaşayan bir adamım, zirvədə yox. Yəni, bu o deməkdir ki, mən başqa insanların içində, onlarla bərabər bir yerdə yaşayıram. Hərənin bir sahəsi var. Biri yaxşı sürücüdür, biri yaxşı həkimdir, biri yaxşı alimdir. Mən də indi az çox yazıçıyam. Ona görə mən özümü bütün insanların içində, onlardan özümü ayırmadan, onlardan özümü yüksək tutmadan, onlarla bərabər yaşayan bir adamım. Xalqın yazıçısı olmaq əslində meyyarıdır bu dedikləriniz. Mənə elə gəlir ki, sizin uğurunuzun təməlində səmimiyyətiniz dayanır. Çıxışlarınızda da, publisistikanızda da, əsərlərinizdə də bu mənim bir oxucu kimi gəldiyim qənaət. Adətən söhbətə başlayarkən günənə boylanırlar və sonradan gələcəyə biz ümidlər bəsləyirik. Amma mən istəyirəm bugündən başlayaq. Bugün isə deyəndə mənim ağlıma ilk Zemfira xanım gəlir. Zemfira xanıma olan duyğularınız, məhəbbətiniz, qarşılıqlı hörmətiniz bugünkü gənclər üçün çox gözəl bir nümunədir. Çünki indi sevgilərin dayazlaşdığı, bəzən adiləşdiyi bir məqamda, dönəmdə adi deyil, ali hisslərə sahib olmaq və uzun müddət bu duyğuları qorumaq, onun keşişçisinə çevrilmək də asan məsələ deyil. Mənə biraz ondan danışın. Hamısını siz danışdınız da mənə söz qalmadı danışma. Sizin söz boxşanız o qədər zəngindir ki. Çünki doğrudan da siz dediklərinizlə mən də şərikəm, ancaq deyə bilərəm ki, düz deyirsiniz. Zemfira xanımla mən demək 7 yaşından tanışıq, bir məktəbdə oxumuşuq. Bunu da bütün aləm bilir, çünki mən də yazmışam, o da yazır. Aləm deyəndə bizim həyatımızla maraqlanan adamlar bunu bilirlər. Bir məktəbdə oxumuşuq, birinci sinifdən 10-cu sinifə qədər. Sonra, demək, 62-ci ildə evlənmişik. İndi gələn il bizim, neçə ilə, 60 illik olurdu, 60 illik. Biz qızıl toyumuzu elədik, amma ondan sonra hansı toy gəlir bilmirəm. Amma hər halda gələn il yanvar ayında bizim ailə həyatımızın 60 illiyi tamam olur. Ailə həyatında isə əsas cəhət odur ki, bir-birini başa düşəsən, bir-birinin qayğısına qalasan, çalışırsan, kömək eləyəsən bacardığın işdə, bacardığın qədər. Və anlaşılmaq olsun, ailədə anlaşılmaq olsun. Bu olanda onda ailə də sağlam olur məncə. Zemfira, zaman nə tez ötüşdü. Lap mat qalmışam özüm.
Düz 40 il bundan qabaq olub toyumuz bizim. Bu 40 il necə keçdi? Elə bil 40 il deyil. 40 gün, 40 gecə keçdi. İl illərə qalandı. Sevgi, intizar, kədər, sevinç, fərəh, itkilər bir-birinə calandı. Bəs bu qoca dünyada nələr keçib gedəndi, nələr hər vaxt qalandı. Sinif yoldaşından həyat yoldaşına çevrilmək və uzun bir ömrü bərabər sürmək. Elə bir söz var, deyirlər dövlətdə dəvə, övladda nəvə. Bəli. Bəs nəticə, indi Murad sizə nağıllar danışır. Bilirsiniz, hayır ki, nəvənin qafiyası dəvədir, amma nəticənin qafiyası tapmayıblar hələ. Amma nəticə nəvə qədər də şirin olur. Demirəm ki, nəvədən artıq, çünki nəvələrim inciyərlər onda. Amma nəvələrim qədər nəticə, iki nəticəm var mənim. Həm oğlan nəticəm, həm qız nəticəm. Tural nəvəsi Sevinç, 2 yaşındadır. Günəli nəvəsi Murad, o da demək 4 yaşındadır. Mənim, sizin üçün o kimdir? O ilahi bir varlıq, yəni inandığım varlıq. Allah deyək ona, Tanrı deyək. Yəni elə bir varlıq ki, o bizim hər hərəkətimizi görür, hər hərəkətimizi qiymətləndirir, hər hərəkətimizə dəyər verir, günahlarımızı bağışlayır, ümidlərimizi doğruldur və bizə yaşamağa imkan verir. Bizi dünyaya gətirir və təəssüf ki, dünyadan aparır. Rəsul Rıza Nigar Rəfibəyli yadigarı. Sizsiz əsərinizdə onlarla bağlı duyğularınızı çox gözəl qələmə almışsınız. Tamaşaçıların əksəriyyəti yəqin ki, oxuyub, amma o əsərdən xəbərdar olmayanlar da var. Duyğularınızı sözlərinizə çevirməyinizi istərdim. Sizsiz dediyiniz məqamlarda nələrlə ovundunuz? Xatirələr mi köməyinizə çatdı, yoxsa elə o danışdığınız nəvələriniz mi? Çünki bilirsiniz, mənə görə dostu da, sirdaşı da əvəz edən olur, amma valideynlər əvəzsiz varlıqlardır. Bilirsiniz, valideyn valideyndir, görkəmlisi də, görkəmli olmayanı da, hamısı əzizdir, əgər qədir bilən evladdırsa və valideynlər də layiqli valideynlərdirsə, hər bir imkan üçün onun valideynləri çox əzizdir. Mən sizi yazanda onda nəvələrim yoxdur, nəticələrim heç yoxdur, təbii ki. Amma mənə onu vadar, yazmağa vadar eləyən əvvələ onların xatirələrini yaşatmaq vəzifəsi idi. Çünki mən elə fikirləşirdim ki, onların həyatlarının elə məqamları var ki, elə yaradılıqlarının da həyatlarında onları yalnız mən bilirəm. Və mən bunu yazmasam və o son 100 gün ki, 100 gün içində 81-ci ildə mən həm atamı itirdim, aprelin 1-də, həm də iyulun 10-da anamı itirdim. Bu 100 günün faciəsini, müsibətimizi, bizim ailədə bunu biz necə yaşadıq, hansı hisslərlə yaşadıq, atamın ölümünü necə gizlətdik anamla, bunları mən yazmalıyam, çünki bunlar hər halda ədəbiyyat tarixi üçün, məncə ədəbiyyat tarixi üçün də lazımdır, amma ondan başqa insanların münasibəti üçün, insanların ailə münasibətləri üçün də bu vacib, mən hesab edirdim ki, vacib bir şeydir. Ona görə bax, bu məqsədlə, bu qayə ilə mən həmən sizi yazdım. Özü də o isti-isti yazılıb da, o ağrının təsiri ilə bəlkə də biraz daha çox hissə qapılmışam. Çünki vaxt keçdikcə insan əlbəttə hər şeydə təskinlik tapır. Amma o vaxt o bilavasitə, o ağrıların, o itkilərin təsiri ilə mən biraz emosional bəlkə də yazılıb sizsiz.
Ben elbette özüm olmaya çalışmışam. Ben hatta en aziz adamlar olan atama, anama bile oxşamaq həvəsiyle yaşamamışam ki, ben de onlar kimi olum. Bəzi cəhətlərdən istəmişəm, onlara layiq olum, onların adını yüksək tutum, onların adlarını bəzən nadan, hücumlardan qoruyum. Bu da mənim borcumdur, bunu da eləmişəm. Kirs dağından meh əsir, gəlsən vermə meh əsir. Təbiət əsir düşüb, külək dustaq meh əsir. Bəli. Şuşa Niskilli şeirinizdən bir bənddir. Bəli. Və ümumiyyətlə Şuşa mövzusunun sizə nə qədər həlim və ağrılı bir tərəfiniz olduğunu mən bilirəm, bu yaradıcılığınızda da özünü göstərir. Gün gəldi, vaxt yetişdi, siz işğaldan azad edildikdən sonra Şuşaya səfər edən ilk yazıçılardan biri oldunuz. Bu təzadlı məqamı, ağrıdan, ağıdan sevincə dönən o anı istəyirəm bizə danışasınız. O an çok heyecanlı anıdır. Çünkü ben o Çukurda Vakıf günlerinde çıkışımda da dedim. Demek 10. ilde hürmetli prezidentimiz beni Azerbaycan'ın en yüksek mükafatı olan Heydər Əliyev mükafatını bana layık bildi. Ve onun təqdimatı Uta Sarayı'nda keçirildi. Orada ben teşekkür ederim prezidente ve böyle bir şey dedim ki, benim o vaxt 72 yaşım var. Ama sizinle birlikte ve bütün burada iştirakçılarla birlikte Şuşa'ya gideceğimiz güne kadar yaşayacağıma söz veririm. Bunu ben dedim ve ona inanmak istedim. Ama bir yandan da inanmırdım. İnanmırdım bir ona göre ki bilmirdim ben yaşım çatacak mı, ömrüm çatacak mı. Ama ikincisi de doğrudan da bana kismet olacak mı azad Şuşa'nı görmek. Şuşa'nın azad olmağına ben hem şey inanırdım. Hiçbir şüphem yoktu ki Şuşa da öbürü bizim işgal olmuş rayonlarımızda azad olunacak. Ancak bu haçan olacak? Dünyanın siyaseti ne şekilde gelir eləyəcək? Konşu devletlerin buna təsiri nədir olacak? Bizi koyacaklar mı istediğimizi eləmək? Min dənə şüphem vardı benim ki bu baş verecek mi? Ve ben doğrudan da Şuşa'da o Vaqif günlerinde de ondan evvel Qarı Bülbül Festivali'nde de iştirak edelim. Xoşbaxt dedim ki ben gördüm bugünü ve sıhhatim bana imkan verdi ki Şuşa'ya gelim. Yol da ağrı yoldu bilirsiniz Şuşa'ya gitmek. O vaxt indi bu sefer gelende ikinci defa zəfər yoluyla getdi ama birinci defa daha çetin yoluna getdi. Ama bu yoluna getdik, cıdır düzene kalktı. Şuşa'ya ben tezden qayıtdım ve bunu xoşbaxtlığını yaşadım. Vaqif günlerine gidende ise artık ikinci defa tanış bir şehre gidirdim ben. Şuşa benim için çok aziz şehirdi çünkü ben ilk defa orada 14 yaşımda olmuşam valideynlerimle ve ilk yazımı Şuşa'da yazmışam. Ve o yazımı atam okuyanda atam təəssüflə dedi ki sen de deyəsən yazıcı olacaksan. Bu benim yadımdadır demek Şuşa ile bu qatıra bağlı. Sonra ömrümün çok çetin ilində 81. ildə dediğim kimi atamı ve anamı itirdiyim bir ildə ben Şuşa'da Üzeyir Hacıbəyev hakkında film çekirdim. Üzeyir Ömrü filmini. Şuraların mənə münasibətini görürdüm ki, onlar bilirlərdi ki, mən belə ağır itkilərim olub. Nə qədər, onsuz da şuralar çox şirindirilirdilər, mehribandılar, amma onda biraz da artıq mənə həssaslıq göstərirlərdi, nədirsə. Onu da mən unutmuram. Ondan başqa da dəfələrlə biz, mən ailəmlə bir, əvvəl atam, anamla, bacılarımla, sonra həyat yoldaşım və balalarımla Şuşada dəfələrlə olmuşuq, dincəlmişik. Yəni bir dəfə həm uşaqlığınıza... Həm uşaqlıq, həm orta yaş, sonra bir neçə dəfə rəhmətli Ulu Öndərlə bir yerdə mən Şuşada olmuşam. Həm Üzeyir Hacıbəyev günlərinə orada keçirdəndə məni də dəvət eləmişdilər. Həm Vaqif Poeziya günlərinin açılışında, qışda yanvar ayında, onda da mən oradaydım. Yəni Şuşa mənim üçün çox böyük və çox munis xatirələrlə bağlı olmuş şəhərdir. Əslində biz həm də indi uzaq sahillərə boylanmış oluruq. Anar müəllim, belə bir sual keçdi eynimdən, beynimdən. Bax o qayğısız uşaqlıq çağlarınızı düşünərkən, təsəvvür edin ki, o balaca Anar elə kandarınızda, yanınızda, yaxınınızda əyləşib. Bugün müdrik Anar kimi, müdrik şəxsiyyət kimi o balaca Anara nələr demək istərdiniz? Birinci onu deyərdim ki, nə olursan ol, yazıcı olma. Birinci onu deyərdim.
Ne bilim ne deyirdim, bilirsiniz, biraz böyle mücərrət sualdır. Ama mənim deyirəm də, mən Bakıdan başqa, Bakı mənim doğulduğum, yaşadığım, sevdiyim, evləndiyim, ata olduğum, baba olduğum bir şəhərdir. Yazıb yaratdığım bir şəhərdir. Ama Bakıdan başqa mənim sevdiyim şəhərlər var. Moskvanı sevirəm. Moskvada mən 7 il müxtəlif vaxtlarda olmuşam. Parisi sevirəm. İstanbul'u çok sevirəm. İstanbul'da işləmişəm 7 ay, ondan başqa tez-tez orada oluram. Mənim çox orada dostlarım, akrabalarım var. Və bu şəhərlər içində ən çox sevdiyim şəhər bəlkə də Şuşadır. Onu dedim. Amma mənim uşaqlığımın məkanı Buzovna bağıdır. Buzovna bağında atamın bağı vardı. 43-cü ildən biz o bağa gedirdik. O bağda demək, mən təbii ki, yay aylarında gedirdik. Amma mən uşaqlığımı düşünəndə Buzovnanı xatırlayıram. Bakını yox, başqa bir yeri yox, məhz o Buzovnanı. Çünki nədirsə mən şəhər uşağı idim, o bizə bəzən kinayə ilə deyirlər ki, bunlar asfalt üstündə böyüyüblər və doğrudan da elədir yəqin. Mən asfalt üstündə böyümüş şəhər uşağıyam. Amma bu zonada biraz o torpağa yaxınlıq vardı. Mən görürdüm atam necə belləyir o yerləri, necə bəsləyir. Orada bizim bostanımız vardı, ağaçlarımız vardı, əncir ağaçları vardı. Üzümləri şeydi ki, birinci hansı üzüm dəyir. Şahani, sonra sarı gilə, nə bilim, kişmiş üzüm, incil, vərəncil. Sonra bağın sərhədində qamışlıq vardı. Atam o qamışlıqdan kəsib səbətlər düzəldirdi, özü düzəldirdi. Çünki uşaqlıqda da ehtiyac üçün də böyük, bilirsiniz, yetim olub 2 yaşından. O səbət düzəldib satılarmış o. O səbətlərə sonra biz üzüm yığıb göndərirdik, pay göndərirdik dostlara, tanışlara falan. Yəni bütün xatirələr, mənim uşaqlığımın xatirələri mənim üçün çox əzizdir. Və onlar əsasən bu zona bağı ilə bağlı. Gün keçdi və əslində ömür də keçir, vaxt da keçir. Yaşayırıq, yaşlanırıq. Yəni bunu dayandırmaq mümkün deyil. Həyatınızda elə bir məqam varmı ki, bugün düşünürsünüz ki, əlimdə imkan olsaydı mən o məqamı ya hafizəmdən, ümumiyyətlə həyatımdan silərdim. Kəş yaşamazdım. Təbii ki, yəqin elə olub. İndi mən saat o barədə fikirləşmirəm ki, hansı məqam şey. Amma mənim belədir ki, mən bir şey deyə bilərəm ki, mən ömrüm boyu vicdanla yaşamışam. Heç bir vaxt bir vicdansızlığa, bir xəyanətə, bir namərdliyə yol verməmişəm. Dürüst olmuşam, dostlarıma qarşı da, ailəmə qarşı da, xalqıma qarşı da. Yəni bunu mən ürək açıqlığı ilə deyə bilərəm və heç kəs mənə bir irad da bilməz ki, yox filan məsələdə sən düzgün hərəkət eləmədin. Ola bilsin, yanlış hərəkətlərim də olub, kimin olmur filan da, amma əsas o deyir, təməl məsələlərdə mən həmişə vicdanımla və Allah həmişə inanmışam uşaqlıqdan və anamın bir sözü vardı ki, ürəyinizi Allahla düz eləyin. Doğrudan indi mən hörmət edirəm namaz qılan adamlara da, hamısına hörmət edirəm. Amma mənə elə gəlir ki, onlardan daha vacib, bəlkə də bu ritualları icra eləmədən Allaha, Allahla ürəyi düz eləməkdir. Həm də elə bir vicdanınızın adamısınız. Allah həm də vicdandır da. Evet. Əslində bu məqamda insan susub biraz da daha dərindən düşünmək istəyir. Buna vaxt imkan verməyəcək. Bütün bu yaşantıların müəllifisiz həm də bəzən insanın əlində olmur yaşadıqları. Anar müəllim, müdrik bir şəxsiyyət kimi, yəni bu sözü mən ürəkdən deyirəm, mənim üçün budur, həqiqətdir. Mən üç sözdə xoşum gəlmir, mənə müdrik sözü deyəndə, canlı klassik deyəndə, bir də dahi deyəndə. Yox. Mən bir də dünya şöhrətli, həmişə deyirəm, mən dünya şöhrətli deyirəm, mən Azərbaycan şöhrətliyəm, bu mənə bəsdir. Azərbaycanda məni hamı tanıyır. Şöhrətli və hörmətli bir yazıçı kimi. Bəli, buyurun. Sevilən bir qələm sahibi kimi. Mən bu sözü deyəcəm, müdrik bir şəxsiyyət kimi. Evet, olsun. İstəyirəm sizin monologunuzu dinləyim. Bu sizin bizə nəsihətiniz də ola bilər, vəsiyyətiniz də ola bilər. Nə demək istəyərdiniz oxucularınıza, tamaşaçılarınıza, sizi dinləyənlərə, sizi özünə örnəyə götürənlərə? Oxucularıma onu demək istəyərdim ki, oxuyublarsa bir də oxusunlar, oxumayıblarsa oxusunlar. Yazıçının əsas mənim aləmdə, əsas istəyi nədir? Mənim aləmdə, başqalarının başqa istəyi də olur. Birinin istəyi şöhrətlənməkdir, birinin istəyi varlanmaqdır, birinin istəyi nəyəsə nail olmaqdır. Mənim istəyim oxunmaqdır.
Ya belki de buna ben Sovet vakti verdiş eləmişim. Çünkü Sovet vakti bizim kitaplarımızda oradan da Moskva'da çıkanda 300 bin tirajdan çıkıldı, 500 bin tirajdan çıkıldı. Azerbaycan'da en azı 50 bin tirajdan çıkıldı filan. İndi o tirajlar yoktu ve bu tek mənə aiddi. Bütün bizim yazıçılarımıza aiddi. Ve bütün dünyadaki yazıçılara aiddi. Kitaba maraq azalıb. Televizorların təsiriyle, internetin təsiriyle vesaire təsiriyle. Ona göre ben okucumu qaytarmak istedim. Herhalde o mənim başa düşen okucunu, her okucunu yok. Okuculara müraciətim böyle olabilirdi. Vəsiyyətine geldikdə mən hələ ölməyə hazırlaşmıram, sizə açığım deyirəm və mən istəyənlərə də, istəməyənlərə də bunu bəyan edirəm ki, hələ yaşayacağım. Və amma deyirlər ki, vəsiyyət yüngüllükdür. Vəsiyyət ki, mən siz də bayaq dediniz, mənim bir kitabım çıxıb yaşamaq haqqı. O kitabı mən xalqıma vəsiyyət kimi yazmışam. Yəni orada nədir? Xalqıma mən danışmaq istəmişəm, orada izah eləmək istəmişəm. Diqqətini çəkmək istəmişəm ki, hansı bəlalardan biz keçmişik. Dilimizi qoruyaraq, mənliyimizi qoruyaraq, xalq kimi. Mənliyimizi qoruyaraq, vətənimizi qoruyaraq, ədəbiyyatımızı, mədəniyyətimizi qoruyaraq, hansı bəlalardan, hansı çətinliklərdən keçmişik. Bax, gələcəyə də mənim vəsiyyətim budur ki, gələcəkdə də bu çətinliklərlə üzləşə bilərik. Ona görə biz xalqımızın qədrini bilməliyik. Gözəl bir xalqdır bizim xalqımız. Və Allah bizə gözəl bir vətən verir. Bu vətəni qoruyaq, bu xalqı qoruyaq, bu xalqın birliyini qoruyaq. Əsas odur ki, bu xalqın arasında düşmanlarımız istədiyi kimi nifaq sala bilməsinlər, qardaşı qardaşa qarşı qaldıra bilməsinlər. Xalq bir olsun, necə bu 44 günlük müharibədə bir oldu. Zəfərin də elə əsas rəhni oydu ki, xalq bir oldu. Və bu birlik daima davam eləsin və ədəbiyyata, sənətə maraq da azalmasın. Çünki bir xalqın var olması için onun dili yaşadır. Dili ise ilk növbədə onun ədəbiyyatıdır. Ədəbiyyat olmasa dili de olmaz, dil olmasa milliyyəti de olmaz. Bax, mənim dediğim sözler budur ki, birlik, ədəbiyyata, dilə, qayğı, maraq və sağlam nəsillərin yetişməsi. Gələcəkdə sağlam, öz işini bilən nəsillər, insanlar yetişsinlər ki, bu xalqa layiqincə xidmət edə bilsinlər. Sizi dinlədikcə müsbət bir obraz bir daha canlanır gözümdə, amma heç şübhəsiz hər birimizin bəyənmədiyimiz tərəflərimiz və açıq desək mənfi xüsusiyyətlərimiz var. Xalq yazısı Anarın hansı tərəfi, hansı xüsusiyyəti ona görə həm də mənfidir? Bilirsiniz, mənim bir xüsusiyyətim var. Onu mənfi xüsusiyyətdə saymaq olar, müsbət xüsusiyyətdə. Mən kinli adam deyiləm. Bəziləri mən kinli adam kimi göstərmir, amma kinli adam da öyle. Bu bəlkə müsbət xüsusiyyətdir. Niyə görə? Ona görə müsbət xüsusiyyətdir ki, ürəyində kin saxlayan adam, nifrət saxlayan adam öz ömrünü çürüdür. Paxıl adam birinci öz düşmanıdır. Çünki hamıya paxıllıq elədikcə sən özünü çürüdürsən. Kin saxlayırsan sən özünü çürüdürsən. Və kinin olmamağı mən elə hesab edirəm ki, mənim müsbət cəhətimdir. Amma bu da eyni zamanda mənfi cəhətimdir. Niyə? Çünki mən hamını bağışlayıram. Mənə pisliyə eləyən adamı da bağışlayıram. Unudursunuz da onda həm də. Unutmuram, amma bağışlayıram. Bəs yaxşı, o pisliklər təkrarlananda Anar müəllim nə edir? Təkrarlananda, ikinci dəfə təkrarlananda mən o adamı həyatımdan sildirəm. Düşmançılıq eləmirəm səndən. Səndən hayif çıxmaq istəmirəm, qisas almaq istəmirəm. Amma sən artıq mənim həyatımda yoxsan. Silinmisən və səndən mən bir yerdə ola bilmək, görüşə bilmərəm. Bəs xatirələri silmək olur Anar müəllim bu cür? Xatirələri gərəkən də deyirəm də, kin saxlamayasan, amma unutmayasan. O, bilmirəm, kimin sözüdür, çox müdrik sözüdür, mən o sözü həmişə qəbul edirəm. Deyir ki, düşmanlarınızı bağışlayın, amma adlarını unutmayın. Kin lazım deyil saxlamaq, amma yadda saxlamaq. Unutmamalıyıq, amma həm də kinlənməməliyik. Biraz əvvəl dediyiniz vicdan adamı, vicdanının adamı olmaq. Elədir. Ona sözünüz nə olar? Ona arzunuz nə olar? Ya da ondan təmənnanız nədir? O mənim üçün Allahdır. Allahdan da mənim təmənnam odur ki, biraz mənə ömür versin.
mənim əzizlərimi, yaxınlarımı qorusun. Çox şadam ki, azad olunmuş torpaqlarımızda, bərpa olunmuş ərazi bütövlüyümüzün içində, xalqımızın başını uca tuta biləcəyi bir məqamdaki, heç kəsin qabağında indi gözü kölgəli deyilik. Yəni, siz məğlubsuz, erməni gəldi, sizin torpaqlar tutdu. Yox, hamısını qaytardı. Ona görə Allaha, mən yenə də Allaha təşəkkür edirəm ki, bu xoşbaxtlığı bizə bəxş elədi, bundan sonra da bizdən lütfünü əsirgəməsin. Düşünürəm ki, bu duyğular bizə hansısa yeni əsəri gətirib çıxardacaq. Allah ömür versin də, hər halda mənim planlarım çoxdur. Çox istərdim ki, bir neçə əsər, mənim üçün mühüm olan bir neçə əsər var ki, onları hər halda yazıb tamamlamaq istərdim. Anam mənim, yazmaqdan yorulduğunuz məqamlar yəqin ki, olub. Yazmamaqdan yorulmuram mən. Yazmamaqdan yorulmuram mən. Yazmaqdan heç vaxt yorulmuram. Mən kombinde əvvəllər əlinə yazırdım, amma son bir, yəqin 20 ildə kompüterdə. Kompüterin arxasında mən, nə bilim, gündə 10 saat otura bilirəm. 12 saat bəzən otura bilirəm. Çünki o işin içinə girdin. İşə başlamaq biraz çətindir. Elə ki, başladın, uşaq ayrıla bilmişsin. Davam edir. Bəli. Çətin ona başlamaq. Ona görə işləməyən vaxtda mən darıxıram. Mən, İndi düz deyim, mənim yazışlar ətfağında da işim çoxdur. Amma bu cari işlərdir də, necə deyirlər, insana ruh verən işlər deyil. Cari işlərdir, qayğılardır, onun qayğısını çək, onun qayğısını çək, o iş məsələn həllələb, məsələn həllələb. Amma elə o boş vaxt, mənim boş vaxtım olmur. Mən təsəvvür edirəm ki, boş vaxt nədir. Mənim boş vaxt olan kimi mən ya oxuyuram, ya da işləyirəm. Əsas da işləyirəm. Axır vaxtlar təəssüf ki, az oxuyuram. Amma işləməyi həmişə işləyirəm. Sizə kənardan baxanda əslində belə bir təəssürat yaranır ki, bütün arzularına çatmış, uğurlar qazanmış, sevilən və s. və s. O bəzi xoşunuza gəlməyən kəlmələri də əslində haqqınızdır demək sizin barənizdə. Amma arzudan da arzu doğur da, yəni insan niyyətsiz, amalsız, arzusuz yaşaya bilmir. Arzularınızdan istəyirəm hali olum. Xalq yazıçısı Anarın bir yazıçı kimi çatmaq istədiyi arzu, niyyəti nədir? Arzu odur ki, mən heç bir mükafı, bəzən deyilərdən bizdə Nobel mükafatı alan yoxdur. Mənim heç ağlımı düz deyib, heç kəs bir dəfə mən demişdim ki, mən qurban olsun Nobel mükafatı Qarabağın kəndinə, bir kəndinə. Bir mənim dırnaq arasında dostlarımdan biri yazdı ki, güya buna Nobel mükafatı verirlər ki, bu da vermirlər, verməyəcəklər de. Mən də bundan üzülmürəm. Mükafat arzulamıram, nə bilim, şan-şöhrət arzulamıram. Arzulayıram ki, elə bir əsər yazdım ki, deyə bilim, bu mənim ən yaxşı əsərimdir. Təşəkkür edirəm Anar bəyim. Sağ olun, siz də sağ olun. Səmimiyyətiniz üçün, varlığınız üçün. Azərbaycan ədəbiyyatı. Necə varam o cürdə, mən ayrı cür çalışıram, olmayayım və ola bilmirəm. Necə varamsa, necə məni qəbul edərsə, deyir ki, birincə də demişəm, bu adam həmişə qaşqabaqlıdır, heç o üzü gülmür. Niyə üzüm də gülür filan, amma indi həmişə hırıldaya bilmərəm axı mən. Və həmişə hırıldayan adamlardan da xoşum gəlmir doğrusu. Yəni, sizi əslində mənə elə gəlir ki, güldürmək biraz çətin məsələdir. Yəqin də, əlbəttə. Bu təsiratı bağışlayır. Amma nəticələriniz, ələxsus, bu işin öhdəsində məncə yaxşı gəlirlər, eşitdiyimə görə. Mənim demək, nəticələrim deyirəm də bir sevinçdir, bir də şeydir, muraddır. Muradın cürbəcür oyunları var. Bir oyunda odur ki, demək bu, bu günlərdə söz düşüb, bu Zenfirəyə qırmızı nənə deyir. Birinci dəfə onu qırmızı paltarda gördüyü üçün həmiş ona qırmızı nənə deyirlər. O gün söz düşüb, mənə də Anar baba deyir. Deyiblər ki, bəs Anar qırmızı nənənin əridir. Birdən bu əri sözünü bilmirmiş bu, amma ərimək sözünü necə əridir? Qırmızı nənə əridir. Bərk belə həyəcanlanıb ki, qırmızı nənə əridir. Deyiblər ki, əridir, sağ salamatdır. Həmlə onların gülməli sözlər olur, çox məzəli hərəkətlər olur. Ona görə ona da bax. Mənim üçün məsələn, məni güldürən, sevindirən şeylərdən biri də onların hərəkətləridir, sözləridir. Üzünüzdəki təbəssümün müəllifi də onlar, nə gözəl. Bəli. Təşəkkür edirəm Anar mənə. Sağ olun, mən sizə təşəkkür edirəm. Çox sağ olun. Xalq yazıcısı Anar. Əslində onun həyatına, yaradıcılığına nəzər yetirmək həm də zirvəyə boylanmaqdır. O zirvədən isə həyat da, yaradıcılıq da, ədəbiyyat da bir başqa görünür və biz bu görüntünün də əslində şahidinə çevrildik. Görüşmək ümidi ilə.